Salam əziz ADA TV izləyiciləri və əziz tələbələr. Deməli bu günləri mən sizlə belə deyə Aqrar Universitetin Maliyyə və İqtisadi Nəzəriyyə Kafedrasının müəllimi, assistenti Vəliyev Fəridlisinlə deməli mövzumuz pandemiya şəraitinin bankların fəaliyyətinə təsiri altında olacaq. Yəni bu günləri artıq aktual mövzulardan olan pandemiyanın ümumi belə deyək banklara təsirindən danışacağıq. Deməli planlarımız belədir. Deməli, ilk olaraq gəlin görək bankçılıq və bank strukturu nədən ibarətdir. Yəni, bizdə bu hal-hazırda ölkəmizdə banklar iki böyük qrupa bölünür. Birinci olaraq kommersiya bankları, ikinci mərkəzi bank olaraq bölünür. İkinci planımız Azərbaycan Respublikasında pandemiya dövründə bankların mövcud vəziyyəti olacaq. Deməli, yəni bu günləri hal-hazırda dövrümüzdə, yəni pandemiya dövründə banklar hansı funksiyaları yerinə yetirir, yəni hansı strateji, belə deyək, vəziyyəti dəyişiklikləri var. Yəni, onlar haqqında məlumat veriləcək. Üçüncü planımız Azərbaycan Respublikasında kənd təsərrüfatının maliyyələşdirilməsi üzrə ixtisaslaşmış maliyyə institutları, yəni AKİA haqqında məlumat veriləcək. Deməli, birinci gəlin bank haqqında anlayışlara baxaq. Yəni, bu bank haqqında anlayışları dedikdə artıq bir neçə belə deyək, terminlərə rast gəlirik. Yəni, bank olmayan kredit təşkilatı, bank filialı, bank şöbəsi, bank lisenziyası, bank krediti, depozit və prudensial anlayışlarına rast gəlirik. İndi təbii məsələdir ki, biz pandemiya dövründə ölkədə bankların ümumi vəziyyətini belə deyək, izah etməmişdən qabaq bank haqqında ilk növbədə bilməliyik, banklar nədir? Deyirik ki, banklar ümumi olaraq hüquqi və fiziki şəxslərə kreditlər verən, onların öz adına və öz hesabına depozitlər yatıran və digər əməliyyatlardan olan hesablaşma kassa əməliyyatını və köçürmə əməliyyatını həyata keçirən hüquqi şəxsdir. Niyə hüquqi şəxs deyirik? Çünki belə bütün banklar hüquqi şəxs statusunu almaq üçün mütləq şəkildə müvafiq qanunvericiliyə uyğun olaraq Ədliyyə Nazirliyində qeydiyyatdan keçməlidir. Yəni hüquqi şəxsi belə deyək, qeydiyyatdan keçmək üçün, yəni hüquqi şəxs almaq üçün mütləq şəkildə Ədliyyə Nazirliyində qeydiyyatdan, dövlət qeydiyyatından keçməlidir. İndi ikinci olaraq anlayış olaraq bank olmayan kredit təşkilatına baxaq. Bank olmayan kredit təşkilatı nədir? Deyirik ki, bank, yəni BOK-lar hal-hazırda bizim ümumi olaraq tanıdığımız BOK-lardan söhbət gedir ki, yəni bank olmayan kredit təşkilatı öz adına, öz hesabına, yəni normalda öz vəsaiti hesabına müştərilərə, yəni belə deyək də kredit götürən şəxslərə müəyyən pul borc vəsaitini verən hüquqi şəxsdir. Burada da vurğuluyor ki, bank olmayan kredit təşkilatı da nədir? Hüquqi şəxsdir. Bankın filialına diqqət eləsək, bank filialı ilə şöbəsi çox oxşardır. Yəni, burada oxşar cəhətdən nələrdən ibarətdir? Bank filialı və şöbə hüquqi şəxs deyil. Yəni, heç biri Ədliyyə Nazirində qeydiyyatdan keçmir. Hüquqi şəxs olmayan və bankdan kənarda yerləşən bir belə deyək də, bölmədir və onların əsas fərqli cəhəti, bank olmayan, bank filialı, bütün bankın əməliyyatlarını, yəni pul köçürməsidir, depozit əməliyyatdır, əsas əməliyyatlardan olan kredit əməliyyatını yerinə yetirir. Yəni, bank filialı bankın bütün fəaliyyətini yerinə yetirdiyi halda bank şöbəsi yerinə yetirə bilmir. Yəni, məhdud, belə deyək də, məhduddur, yəni bunun fəaliyyət istiqamətləri. Yəni, bank şöbəsi yalnız depozit yatıra bilir, pul köçürməsi həyata keçirir, lakin kredit belə bilmir. Növbəti anlayışımız kimi biz bank lisenziyasından danışa bilərik. Bank lisenziyası nədir? Bayaqları bankın tərifini verəndə dedik ki, bank lisenziyası, belə deyək də, bankın bütün əməliyyatlarını yerinə yetirmək üçün banka verilən xüsusi razılıq, sənədidir. Növbəti anlayış kimi biz qeyd edə bilərik bank krediti. Bank krediti nədir? Bank krediti bu günləri günümüzdə hal-hazırda ən aktual, yəni ən vacib olan, yəni əməliyyatlardan sayılır bank krediti. Yəni bank krediti dedikdə ümumi olaraq banklar tərəfindən müştərilərə, yəni belə deyək, müştərilərə verilən borc vəsaitidir. Yəni belə deyək, üzərinə faiz və komisyon haqq hesablanmaqla verilən borc vəsaitidir. Bank krediti. Təbii məsələ ki, bank kreditini biz növbəti belə deyək, slaytlarda daha geniş şəkildə
izah verəcəm. Növbəti anlayışımız depozit anlayışıdır. Depozit anlayışı deyirik ki, bankçılar tərəfindən, yəni müştərilər tərəfindən bankçılara, yəni bankçıların hesabına yatırılan pul vəsaitidir. Borc pul vəsaitidir ki, üzərinə faiz, belə deyək, komisyon haqq hesabı faiz gəlməklə müvəqqəti dövr ərzində bankçılara yatırılan pul borc vəsaitidir. Və hansı ki, müştərilər daha sonra həmin borc vəsaitini eləyir, geri götürür və üzərinə faiz hesablanmaqla. Prudensial nədir? Prudensial bankçıların ümumi təhlükəsiz fəaliyyətini təmin etmək məqsədi ilə nəzarət üsuludur. Yəni, bankçılar təhlükəsizliyini qorumaq üçün sırf həmin belə deyək də, nəzarət üsulundan istifadə edir. Prudensial anlayışını da orada keçəcəyik. Sonra növbəti anlayış kimi biz bank nümayəndəliyi deyə bilərik ki, bank tərəfindən heç bir əməliyyat icra etmir, sadəcə onun maddi, mənəvi belə deyək də, maraqlarını qoruyur. Növbəti slaydımıza keçdikdə bankların təsdiqləşdirilməsidir. Burada diqqət eləsəniz, biz onu qeyd edək ki, ümumi olaraq Azərbaycanda hal-hazırda 30 pandemiyadan əvvəl 30 bank fəaliyyət göstərirdisə, hal-hazırda bu bankların sayısı, statistikası 26-dır. Yəni, hal-hazırda ümumi olaraq banklar 30 bank yox, 26 bank Azərbaycan Respublikasında fəaliyyət göstərir. Ancaq bunların təbii məsələ ki, təsnifatlaşdırılanda deməli bu belə bir sxem ortaya çıxır. Deməli ki, filialların sayına görə çox filiallı, az filiallı olaraq, sonra xidməti ərazilərinə görə milli banklar, regional banklar, yerli banklar olaraq ayrılır. Sonra fəaliyyət çərçivəsinə görə iri banklar, orta banklar, kiçik banklar olaraq qruplaşdırılır. Sonra hüquqına görə emisiya bankı, komissiya bankı olaraq qruplaşdırılır. Növbəti əməliyyat çeşidinə görə ixtisaslaşdırılmış banklar və universal banklar olaraq ayrılır. Sonra mülkiyyətinə görə banklar dövlət bankları, səhmdar banklar, korporativ banklar, qarışıq banklar və xüsusi banklar olaraq qruplaşdırılır. İndi mən burada bayaqları əməliyyat çeşidinə görə dedim ki, ixtisaslaşdırılmış bank var və universal bank var. İxtisaslaşdırılmış bank deyirik ki, bir sahə üzrə ixtisaslaşır. Yəni, ümumi olaraq, ümumi sahələri yox, yəni bütün sahələri yox, yalnız bir sahəni belə deyək də, özündə cəmləşdirir, yəni ixtisaslaşdırılır. Amma universal banklar bütün fəaliyyəti özündə cəmləşdirir. Xidməti ərazilərinə görə milli banklar, yəni yalnız daxildə fəaliyyət göstərən, yəni milli banklarımızdan söhbət gedir, regional olaraq region üzrə fəaliyyət göstərən banklar və yerli banklar yalnız yerli əhaliyə xidmət edən banklar kimi göstərilir. İndi çox filialların sayına görə çox filiallı bank var, bir də filialsız banklar var ki, çox filiallı banklara məsələn mən bu günləri kapital bankı göstərə bilərəm ki, tək Bakı şəhərində 29 filial, daha doğrusu özünün Bakı şəhərində 29 filialı, regionlarda isə bu göstərici 71 filialı göstərir. Yəni 71 filialı var. Ancaq ondan sonra belə deyək, beynəlxalq bankı göstərmək olar ki, belə deyək, ən çox belə deyək, Bakı şəhərində 16, digərlərində isə, yəni digər regionlarda isə 21 bank 21 filial fəaliyyət göstərir. Ondan sonra Unibank-ı göstərmək olar ki, Unibank hal-hazırda Bakı şəhərində 15 filialı, amma digər regionlarda isə 13 filialı fəaliyyət göstərir. Növbəti, belə deyək, bank kimi də Access Bank-ı göstərmək olar ki, onların da filiallarının sayına görə digər, yəni 4-cü yerdə durur. Növbəti slaydımıza keçsək, deməli, kommersiya bankların funksiyaları. Hal-hazırda kommersiya bankları bir çox funksiyaları yerinə yetirir. Əsas funksiyaları nələrdən ibarətdir? Birinci olaraq aktivləri, yəni belə deyək, müştərilərdən aktivləri qəbul edir. Onları belə deyək, kapitala çevirir, sonra depozitlərin qəbulu, sonra kreditlərin verilməsi, əsas əməliyyatı kredit verilməsidir ki, hansı ki, biz burada ikincidə görürük ki, kommersiya bankları tərəfindən həyata keçirilən dövlətin və müəssisə və təşkilatların əhalinin, dövlüklə də bütün hüquqi və fiziki şəxslərinin kreditləşdirilməsi. Yəni, kredit bu günləri dövlətimizdə əsas, belə deyək də, bütün sahələrin maliyyələşməsi baxımından əsas əməliyyatlardan sayılır. Yəni, dövlət bu günləri kredit verməklə, yəni banklar kredit verməklə nə əldə edir? Onu əldə edir ki, bütün dövlət əhali maliyyələşdikdən sonra təbii məsələ ki, burada milli gəlirlər artır. Sonra burada qeyd edə bilərik ki, işsizlik azalır, sonra belə deyək, inflyasiya azalır, aşağı düşür. Yəni, inflyasiyanın da mahiyyətinə gəldikdə isə, inflyasiya qiymətlərin, belə deyək, qalxması, belə deyək, qiymətlərin qalxması və alıcılıq qabiliyyəti, pulun alıcılıq qabiliyyətinin aşağı düşməsi deməkdir.
Yəni burada kreditlərin qəbulu birbaşa, yəni kreditlərin verilməsi, əhalinin maliyyələşdirilməsi sırf milli gəlir, sonda milli gəliri artırmış olur. Növbəti, yəni burada üçüncü kommersiya bankları tərəfindən hesablaşma ödəmə mexanizminin təmin edilməsi. Yəni hesablaşma ödəmə mexanizminin təmin edilməsi nə deməkdir? Yəni baxın, banklar əhali arasında vasitəçi rolunu oynayır. Yəni bütün hesablaşma kassa əməliyyatlarının, yəni pulun köçürülməsidir, pulun qəbuludur. Birbaşa bank vasitəçi rolunu oynayır. Yəni pulların köçürülməsi və qəbulunu həyata keçirir. Sonra kommersiya bankların həyata keçirən emisiya təsirli funksiyası. Yəni bu günləri banklar kredit verdikdə ümumi dövriyyədə pul kütləsi artır. Və belə deyək, pul dövriyyəsi artır, amma krediti geri götürdükcə pul dövriyyəsi azalmış olur. Və beləliklə də kommersiya bankları emisiya təsirli funksiyasını yerinə yetirmiş olur. Yəni belə götürdükdə bu dəqiqənin özündə banklar mərkəzi bank təbii məsələ ki, kommersiya banklarından istifadə edir. Ümumi pul dövriyyəsinin artırıb azaldılması baxımından. Yəni ümumi pul dövriyyəsi banklar belə deyək, ümumi pul dövriyyəsinin artıb azalmasında birbaşa kommersiya banklarından istifadə edir. Gəldik kreditlərin prinsipləri. Təbii məsələdir ki, burada kreditlərin prinsiplərində bir sıra prinsiplər ortaya çıxır. Əsas prinsiplər nələrdən ibarətdir? Müddətli prinsipi, məqsədli prinsipi, qaytarılmaq prinsipi, təminatlılıq, təyinatlılıq, fərdi yanaşma, ödənicilik və planlılıq prinsiplərinə bölünür. İndi gəlin görək, müddətli prinsipi nədir? Müddətli prinsipi təbii məsələdir ki, kreditlər təsnifatlaşdırılanda müddətinə görə qısa müddətli kreditlər, uzun müddətli kreditlər və orta müddətli kreditlərə bölünür. Qısa müddətli kreditlərə 1 ildən belə deyək, 1 ilə qədər kreditlər götürülür qısa müddətlilər. Orta müddətlilər 1 ildən 5 ilə qədər götürülür. Uzun müddətlilər isə 5 ildən belə deyək də yuxarı. Yəni uzun müddətli kreditlərə misal olaraq ipoteka kreditlərini göstərmək olar. Son növbəti məqsədli funksiyasıdır. Məqsədli nədir? Prinsipidir. Sırf kredit veriləndə biz banka yaxınlaşıb kredit aldıqda kreditin hansı məqsədə istifadə olunacağı sualı yaranır. Yəni kredit alındıqda hansı məqsədə istifadə olunacaqsa, yəni o məqsədli funksiyasını özündə cəmləşdirir. Yəni məqsədlik dedikdə sırf istehlaka mı yönəlir, kommersiyaya yönəlir, biznesə mi yönəlir və bu baxımdan məqsədli olaraq ayrılır. Sonra qaytarılmaq şərti ilə təbii məsələdir ki, əsas şərtlərindən biri qaytarılmasıdır. Yəni kreditlər alındıqda mütləq şəkildə geri qaytarılmalıdır və geri qaytarılığında da müəyyən faizlə geri qaytarılmalıdır. Sonra növbəti gələn prinsip təminatlılıq prinsipidir ki, kreditlər alındıqda müəyyən bir girovla təmin olunmalıdır. Yəni təminatsız kredit, bəzi banklar var ki, təminatsız olaraq kreditlər verir, ancaq lakin burada zamin də rol oynaya bilər. Yəni havalar dedikdə, yəni zəmanət olaraq zamin götürülə bilər. Sonra təyinatlı krediti də yəni birbaşa məqsədliklə daha yaxındır. Yəni təyinatlıq deyəndə hansı sahə üzrə istifadə olunacağı burada düşünülür. Sonra fərdi yanaşma, ödənişlik və planlılıq belə deyək də prinsipləri vardır. Növbəti slaydımızda biz kreditin formalarını göstərə bilərik. Deməli, kreditin formaları dedikdə bank krediti, kommersiya krediti, istehlak krediti, ipoteka krediti, dövlət krediti və beynəlxalq krediti olaraq təsnifləşdirilir. Bank krediti dedikdə təbii məsələdir ki, bankların müştərilərə verdiyi kredit nəzərdə tutulur. Hansı ki, bunların da içərisində istehlak krediti, kommersiya krediti, istehlak sırf istehlak məqsədi ilə götürülür. Hər hansı bir belə deyək də əşyanın alınmasına falan, yəni onun üçün istehlak kreditinə müraciət olunur. Sonra kommersiya kredit dedikdə sırf sahibkarlıq üçün, harasa bir sahəyə yatırmaq üçün, biznes krediti də ola bilər bu. Yəni sırf hansı sahəyə yatırmaq üçün kommersiya kreditindən istifadə olunur. Sonra növbəti dövlət krediti. Dövlət krediti götürdükdə mütləq borc alan tərəfindən iştirak edir. Yəni bu dəfə borc alan qismində dövlət iştirak edir və bəzi dövlət proqramlarının, regionların inkişafını belə deyək də orada dəstəkləyir. Yəni dövlət kredit aldıqda borc alan tərəfindən iştirak edir. Sonra beynəlxalq kredit dedikdə biz ümumi olaraq dövlətlər arası kreditlərdən söhbət edirik ki, burada beynəlxalq kreditin subyekti kimi, beynəlxalq kreditin subyekti kimi burada təbii məsələdir ki, banklar iştirak edə bilər, dövlətlər iştirak edə bilər, sonra şirkətlər iştirak edə bilər subyekt kimi. Yəni beynəlxalq krediti, yəni bu şəxslər əldə edə bilər. İpoteka krediti deyərdim ki, kreditlərin içərisində ən uzun müddətli kredit sayılır. Yəni hal-hazırda
Belə deyək də, mən bayaqlar dedim ki, 5 ildən yuxarı, yəni daha yüksək belə müddətə götürülən kredit ki, ipoteka krediti və ipoteka krediti hal-hazırda iki cür var. Adi ipoteka və güzəşli ipotekadan söhbət edə bilər. Adi ipotekada müddət digər güzəşli ipotekaya nisbətən belə deyək, fərqlidir. Yəni birində 8 belə deyək, il deyirəm faiz nisbəti, yəni 8% və 4% olaraq götürülür. İlkin ödənişlərdə fərqlər vardır. Yəni biz belə deyək, ipoteka kreditinə müraciət edəndə adi ipoteka ilə yanaşı güzəştli ipotekanı da əldə eləyə bilərik. Növbəti kommersiya banklarının əməliyyatının ümumi xarakteristikasından danışaq. Təbii məsələ ki, burada əməliyyatlar ümumi xarakteristikasında əmanətlərin cəlb edilməsi əsas belə deyək də funksiyalarından biridir ki, əmanətlərin cəlb edilməsidir. Sonra kreditlərin verilməsi, sonra burada öz adına, öz hesabına və müxbir banklara tapşırıqların verilməsi. Yəni bunlar hamısı belə deyək də kommersiya bunlar artıq bayaqdan mən sizə bunlar haqqında məlumat verdim. Yəni müxbir bankların tapşırıqları ilə hesablaşmalar aparılır. Öz vəsaitləri hesabına müştərilərin tapşırığına əsasən maliyyələşdirilmənin aparılmasıdır. Və burada mən sizin diqqətinizə qiymətli şahısların belə deyək də buraxılışını deyə bilərəm ki, qiymətli şahıslar da təbii ki, üç cür qruplaşdırılır. Birinci olaraq pay qiymətli şahıslar, törəmə qiymətli şahıslar və borc qiymətli şahıslar olaraq. Pay qiymətli şahıslara ən geniş yayılmışı səhm kimi misal gətirə bilərik. Səhm iki cür olur. Adi səhm və imtiyazlı səhm. Adi səhm nədən ibarətdir? Adi səhm deyirik ki, ümumi olaraq belə deyək, bütün mülkiyyətləri özündə cəmləyən. Yəni hansı hüquqlar verir səhm? Səhm insana verir birincisi mülkiyyət hüququ, ikinci səs vermə hüququ, üçüncü verir belə deyək, onu almaq, satmaq və hətta xalis mənfəətindən dividend əldə etmək hüququnu verir. Yəni belə götürdükdə səhm adi səhm imtiyazlı səhmdən bir xüsusiyyətinə görə fərqlənir ki, imtiyazlı səhmdə səs vermə hüququ olmur. Ancaq borc qiymətli şahıslarına misal olaraq ən geniş yayılmış növlərindən misal gətirə bilərik ki, bunlarda birincisi borc qiymətli şahıslarda veksellər, istiqrazlar, belə deyək, depozit sertifikatları, əmanət sertifikatları və s. kimi misallar gətirə bilərik. Sonra növbəti törəmə qiymətli şahıslardır ki, törəmə qiymətli şahıslarda futures, sonra belə deyək, opsiyon, varrant və s. kimi belə deyək, misallar gətirə bilərik. Son növbəti ödəməli sənədlərin və digər qiymətli şahıslarının alınması, saxlanılması və s. kimi belə deyək də burada diqqət edin, havadar zəmanət və digər öhdəlişlərin verilməsi üçüncü şəxs kimi. Yəni biz kredit aldıqda təbii məsələdir ki, zaminlik, yəni əsas rol oynayır. Yəni belə təminat verəndə tək girov qoymaq yox, hətta belə deyək, zamin də götürə bilər. Zaminlə də kredit götürə bilirik. Sonra növbəti leasing əməliyyatlarının aparılmasıdır. Yəni leasing əməliyyatlarının aparılması belə deyək də bankların əsas ümumi xarakteristikasındandır. Yəni burada bir çox belə deyək də funksiyaları yerinə yetirir ki, həmin banklar belə deyək burada həmin slaytda göstərilmişdir. Yəni bu funksiyaları yerinə yetirir. Növbəti anlayış kimi biz bank sistemini qruplaşdıranda iki cür qruplaşdırdıq. Birinci olaraq mərkəzi bank, ikinci olaraq kommersiya bankları olaraq qruplaşdırırıq. Mərkəzi bank banklar bankıdır. Hal-hazırda ümumi banklara, belə deyək, ümumi banklara nəzarət eləyir, onları maliyyələşdirir və belə deyək, onları lisenziyaları təşkil eləyir. Yəni banklar ümumi olaraq belə deyək, lisenziya əldə etmək üçün mərkəzi banka müraciət etməlidir. Və mərkəzi banka müraciət etdikdə artıq mərkəzi bank minimum nizamnama kapitalını, yəni 50 milyon manatı banklardan tələb edir və 50 milyon manat yatırıldıqdan sonra 3 gün ərzində ona lisenziyanı təqdim edir və həmin banklar artıq bank lisenziyasını əldə etdikdən sonra fəaliyyətə başlayır. Onu qeyd edeyim ki, Mərkəzi Bank ilk dəfə belə deyək, 1992-ci ildə fevral ayının 11-də, yəni Azərbaycan Respublikasının prezidentinin fərmanına əsasən sənaye belə deyək, SSR Sənaye Bankının nəzdində yaradılmışdır və ancaq yaradılanda Milli Bank adı altında yaradılmış, sonradan Mərkəzi Bank olaraq dəyişdirilmişdir. Və 18 Mart 2009-cu ilə təsadüf edir ki, Milli Bank Mərkəzi Bank olaraq dəyişdirilmişdir. Gələk Mərkəzi Bankın funksiyalarına. Təbii məsələdir ki, Mərkəzi Bankın əsaslı funksiyaları vardır.
Hansı funksiyaları yerinə yetirir? Mərkəzi Bank ilk növbədə bayaqlarda vurguladım ki, kommersiya banklarını maliyyələşdirir, onlara lisensiyaları təqdim edir. Baxın, dövlətin pul və valyuta siyasətini həyata keçirir. Yəni, ümumilikdə Mərkəzi Bank hal-hazırki dövrdə valyutamızın, yəni 94-cü ildən qəbul olunmuş vahid, belə deyək, manatın hansı funksiyaları yerinə yetirdiyini deyir. Yəni, belə deyək, manatın digər valyutalara nisbətən hansı mövqedə durduğunu bildirir. Yəni günlük olaraq bizi məlumatlandırır. Son növbəti nağd pul dövriyyəsini təşkil edir, pul nişanlarını tədavülə bıraxır, tədavüldən çıxarmasını həyata keçirir və kommersiya banklarından istifadə etməklə, bu funksiyanı yerinə yetirir. Nağd pul dövriyyəsini təşkil edir, yəni ucuz pullar və bahalı pullar siyasətini həyata keçirir. Yəni ucuz pullar siyasətini həyata keçirdikdə ümumi olaraq dövriyyədəki olan belə deyək, pulun ya belə deyək, ümumi dövriyyədə pul çoxdursa, yəni və yaxud da azdırsa, ucuz pullar və bahalı pullar siyasətinə gedir. Yəni burada biz artıq belə deyək də pul dövriyyədə olan pul kütləsinə diqqət yetirməliyik. Sonra manatın xarici valyuta nisbətən rəsmi belə deyək də məzənnəsini müəyyən edir və elan edir. Bu günlük olaraq belədir. Yəni günlük olaraq rəsmi məzənnəsini müəyyən edir. Sonra valyuta tənzimi haqqında Azərbaycan Respublikasının qanununa əsasən valyuta tənzimini həyata keçirir və ona nəzarət edir. Sonra Sərəncamda olan beynəlxalq qızıl valyuta ehtiyatlarını saxlayır və idarə edir. Yəni, ümumi olaraq belə dedikdə, qızıl ehtiyatlarını özündə saxlayır və onların idarəsi birbaşa Mərkəzi Banka bağlıdır. Və digər qanunla nəzərdə tutulmuş belə deyək də, funksiyaları yerinə yetirir və ondan əvvəl mərkəzləşmiş və digər lisensiyalaşdırılmayan ödəniş sistemlərinin fəaliyyətini təşkil edir. Yəni belə banklar mütləq şəkildə fəaliyyət göstərməmişdən qabaq Mərkəzi Banka təbii məsələdir ki, müraciət edir və bank lisensiyasını əldə edir. Növbəti, biz pandemiya dövründə bankların mövcud statistikasına diqqət eləsək, pandemiya dövründə təbii məsələdir ki, pandemiya nəinki dövlət sektoru, eləcə də qeyri-dövlət sektoruna təsir göstərmişdir. Yəni, belə deyək, mənfi təsirləri mövcud olmuşdur. Bu pandemiya dövründə, belə deyək, mənfi təsirlər kimi, yəni ümumi olaraq desək, banklardan 4 bankımız bağlandı və 30 bankdan 26 bank fəaliyyət göstərir. Boklardan götürdükdə isə boklar 56 bokdan 47 bok hal-hazırda fəaliyyət göstərir və pandemiya dövründə bankların mövcud statistik məlumatlarını qeyd etsək, Mərkəzi Bankın təbii məsələ ki, kommersiya banklarını kreditləşdirir və bununla əlaqədar cari ilin 7 ayında və Mərkəzi Bank qarşısında öhdəliyində azalma müşahidə olmuşdur, artma müşahidə olmuşdur, 17.2% artaraq 382 milyon manat təşkil etmişdir. 4 bank bağlandı və koronavirus pandemiyası səbəbilə Azərbaycan Respublikasında bankların aktivləri 31 iyun 2020-ci ildə tarixi nəzərlənin, yəni ildə 1 yanvar 2020-ci tarixi ilə müqayisədə 6.8% azalıb və 30 milyard 503 milyon manat təşkil etmişdir. Həmin dövr üçün bankların kredit portfeli 4.7% azalaraq 14 milyard 204 milyon manat təşkil etmişdir. Növbəti belə deyək, statistik məlumata keçdikdə həmin dövr üçün bankların ümumi öhdəlikləri 8.1% yəni azalma müşahidə olmuşdur. Ümumi öhdəlikləri çünki burada belə deyək də kreditlərin verilməsi ilə bağlıdır ki, bu səbəblər 8.1% azalaraq 25 milyard təqribi 8 milyon manat təşkil olunub. O cümlədən bankların ümumi əmanət portfeli 9.2% azalaraq 19 milyard 367 milyon manat təşkil edib. Bankların əməliyyat gəliri eyni dövr üçün artma müşahidə olunmuşdur. Niyə? Çünki 7.3% artaraq 507 milyon manat təşkil edib. Artmasında səbəb isə təbii məsələdir ki, burada kredit faizləridir ki, yəni burada 7.3% artım müşahidə olunur. Xalis gəlir isə keçən ilin eyni dövrü ilə müqayisədə 31 iyun 2019-cu ilə müqayisədə 5.4% artaraq 428 milyon manat təşkil etmişdir. Yəni, biz pandemiyanın ümumi banklara təsirində statistik məlumatları qeyd elədik. Yəni, əvvəlki dövrdə hansı rəqəmlər mövcud olmuşdur və indiki dövrdə hansı geriləmələr müşahidə olunmuşdur. Burada sadəcə bir artma olaraq müşahidə elədik ki, ümumi əməliyyat gəlirləri artmışdır. Yəni, onun da səbəbi kimi biz faiz dərəcəsində belə deyək də, artmanı göstərə bilərik. Yəni, ümumi olaraq faiz dərəcəsində artma olduğuna görə bizim belə deyək də, həmin əməliyyat gəlirləri və xalis gəlirlərində artma müşahidə olunmuşdur.
İndi gəldik növbəti slaydımıza, yəni Aqrar Kredit və İnkişaf Agentliyi. Təbii məsələdir ki, ölkəmiz üçün də ən əsas mövzulardan biri olan qeyri-neft sektorunun, yəni kənd təsərrüfatının inkişafıdır. Və kənd təsərrüfatının inkişaf elətdirilməsi üçün təbii məsələdir ki, sahibkarlar, fermerlər maliyyələşməlidir. Və maliyyələşməsi üçün bankçılar banklara üz tutmalıdır və banklar həmin fermerləri, sahibkarları maliyyələşdirməkdən çəkinir. Səbəb kimi həmin fermerlər banklardan kredit götürəndə, müraciət edəndə proqnozun verə bilməməsi, yəni proqnoz verə bilmir ki, sahibkarlıq fəaliyyəti hansısa bir sahəyə yatırsa, gəlir əldə edə biləcəkmi, bilməyəcəkmi? Bu baxımdan da banklar kredit verməkdən çəkinir. Bunun üçün belə deyək, Azərbaycan Respublikasında ilk dəfə olaraq belə deyək, 2018-ci ilin 19 dekabr 2018-ci il tarixdə Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi yanında belə deyək, Aqrar Kredit və İnkişaf Agentliyi yaradılmışdır, formalaşdırılmışdır və onun əsas vəzifələri nələrdən ibarətdir? Güzəşli şərtlərlə kənd təsərrüfatı kreditlərinin verilməsi, texnikaya və damazlıq heyvanlara güzəştlərin verilməsi, güzəşli kreditlərin təminatlarının verilməsi, fermerlərə subsidiyaların verilməsi, layihələrin idarə edilməsi, kənd təsərrüfatı investisiya cəlbi. Yəni, burada diqqət eləsək, belə deyək, kənd təsərrüfatında çalışan fermerlər kredit almaq üçün mütləq şəkildə burada maliyyələşmə institutuna, yəni AKİA-ya müraciət edilir və AKİA banklara krediti aşağı faizlə təqdim edir və banklar da üzərinə faiz qoyaraq belə deyək, fermerlərə, sahibkarlara çatdırır. Yəni bir sözlə, yəni Aqrar Kredit və belə deyək, İnkişaf Agentliyi sırf kənd təsərrüfatına kreditlərin verilməsi, yəni onların texnikaya və damazlı heyvanlara güzəştin verilməsi və yəni hal-hazırda biz bilirik ki, AKİA tək kreditlərin verilməsi yox, subsidiyaların da verilməsində belə deyək, subsidiyalar da verir, yəni fermerlərə və sahibkarlara, yəni AKİA sahibkarlara subsidiyalar verməklə kənd təsərrüfatı sahələrinin inkişafına belə deyək də köməklik göstərir. Yəni burada layihələrin idarə edilməsi, təbii məsələ ki, burada bir çox layihələr var ki, kənd təsərrüfatı yönümlü layihələr, onların idarə edilməsini də belə deyək də əsas funksiyalarından biridir. Sonra fermerlərə onu vurğuladım, kənd təsərrüfatının investisiya cəlbi. İnvestisiya cəlbi, yəni investisiyanın yatırılması falan, yəni bu baxımdan kənd təsərrüfatına investisiya qoyuluşunu artırmaq məqsədi ilə bir çox belə deyək də əhəmiyyətli addımlar atmışdır. Növbəti slaytımızda AKİA-nın fəaliyyət istiqamətlərini göstərə bilərik ki, aqrar inkişaf layihələrinin kreditləşdirilməsini və idarə edilməsini həyata keçirir. Yəni biz bayaqları belə deyək də kreditləşməni deyəndə normalda banklar vasitəsilə yox, AKİA vasitəsilə kreditlərin əldə edilməsini deyə bilərik. Sonra aqrar sahədə dövlət dəstəyi tədbirlərinin həyata keçirilməsində iştirak etmək. Yəni, dövlət təbii məsələdir ki, aqrar sahənin inkişafı üçün müəyyən dəstəklər, dövlət dəstəyi həyata keçirir, tədbirlər həyata keçirir və bu baxımdan da AKİA-nın əsas fəaliyyət istiqamətlərindən biridir. Sonra aqrar sahədə innovativ metodlar və qabaqcıl təcrübəni təşviq etmək. Yəni, bu innovativ yenilikçi belə deyək, metodları təşviq etmək məqsədi ilə AKİA həmin sahələri nəyir, belə deyək də, maliyyələşdirir. Sonra bank olmayan kredit təşkilatı və leasing təşkilatları. Və diqqət eləsək, maliyyə institutları, yəni burada müvəkkil banklar, bank olmayan kredit təşkilatları və hətta leasing təşkilatları vasitəsilə də kreditləri belə deyək də, sahibkarlara çatdırır. Yəni normalda biz tək bankdan yox, bank olmayan kredit təşkilatlarından və leasing təşkilatlarından da AKİA vasitəsilə kreditlər əldə edə bilərik. Sonra aqrar sahədə dövlət özəl belə deyək də, tərəfdaşlığı çərçivəsində proqramların hazırlanması və həyata keçirilməsini təmin edir. Yəni bu nə deməkdir? Yəni belə deyək də, aqrar sahədə hər hansı bir tədbirləri həyata keçirmək məqsədi ilə proqramların hazırlanması, kənd təsərrüfatı sahəsinin inkişafı baxımından, yəni mütləq şəkildə də dövlət dəstəyini həyata keçirmiş olur. Yəni bir sözlə götürdükdə AKİA belə deyək, ümumi sahibkarlara belə deyək, kreditləri verir və onları maliyyələşdirir və bununla da məsələn sahibkarlar əsas iş yerləri açır və beləliklə də həmin sahibkarlar iş yerləri açdıqdan sonra orada işsizlik səviyyəsi də azalır və beləliklə də kənd təsərrüfatı inkişaf elətdirilir. Mühazirəmiz bu qədər. Diqqətinizə görə təşəkkür edirik.